Stop, stop. Ya Allah, salam aleykum mənim dəyərli izləyicilərim. Hər vaxtınız xeyir olsun inşallah. Sizə Saray qəsəbəsində paket kupça dəyərli izləyicilər, ideal, möhtəşəm, monolitli ev təqdim edirəm. Evimiz Saray qəsəbəsində 2 nömrələ yaxın məktəb ərazisinə dəyərli izləyicilər, Mehman yem dükanına yaxın, Vüsal marketə yaxın ideal bir dənə 2 sotda bax, ideal bir dənə ev təklif edirəm dəyərli izləyicilər. Videoya sona kimi bax, gir yaşa ev istəyirsənsə gəl bura bax. Evimizin dörd bir yanından görürsünüz, keçid eləmək mümkündür. İstər dəyərli izləyicilər, bu yanından, istər o yanından. Həyətində mərkəzi kanalizasiya sistemi, qaz, su, işıq, paket kupça. Burada hər şey hazırdır. Gəl bura qardaşım. Evimizin dəyərli izləyicilər, alt təbəqəsi, artıq evi gəl behi ver, bax behi ver. 15 gündən sonra gəl gir evə yaşa. Bizim sözümüz bütövdür, dəyərli, bizi tanıyan tanıyır. Evimizin dəyərli izləyicilər, yer təmiz istipoldur, monolitdir. Qapıların başı hamısı betondur. İstəyir ikinci mərtəbə, istəyir birinci mərtəbə. Evimizin gördüyünüz kimi mətbəxi dəyərli izləyicilər. Mən keyfiyyətli ev istəyirəm, bax, mən ideal ev istəyirəm. Mənə super bir dənə ev çıxar, pulundan narahat olma deyirsənsə, bax, gəl. İdeal ev təqdim edirəm, dəyərli izləyicilər. Bax, orada evimizin qonaq otağıdır. İndi dəyərli izləyicilər, sanitar qovşağını da göstərim, bir dənə buranı da göstər qardaşım. 15-də günə dəyərli izləyicilər, hazırdır. Bax, evimizin diqqət eləyin ikinci mərtəbəsinə. Bax, buradan bir dənə sağ tərəfdən özünəki fikir verirsiniz dəyərli izləyicilər. Düzdür, işıq yanır, yanmasa belə ehtiyac yoxdur. Bütün pəncərələr içərini tam işıqlandırır dəyərli izləyicilər. Buradan da bir dənə balkonuna çıxış var. Bax, görürsünüz dəyərli izləyicilər, aboyzada təzə vurulub. 15 günə ev hazırdır, gəl bura. Bax, hələ belə bir təklif eləyirəm. Lap mənim 10 gün vaxtım qalır, Vahid. Bu evi 10 günə həll eləyə bilərsiniz, həll eləyərik. Real alıcı, real müştəri gəlsin, dəyərli izləyicilər. Baxın, ay maşallah, nə qəşəng olur. Çox qəşəng olur. Dəyərli izləyicilər, evimizin qiymətini dedim sizə, 115 min manat. Amma 115 mindən də qalmayacağız və endirim olmazlar. Evimizin dəyərli izləyicilər, növbəti bir otağı. Yəni gördüyünüz kimi 4 otaq yuxarıda, bir qonaq otağı, bir yataq otağı, bir mətbəxdə aşağıda. Ümumi 6 otaqdan ibarətdir dəyərli izləyicilər. 6 otaqdan mətbəxi çıxıram hələ. Bax, burada da sanuzel qovşağı var dəyərli izləyicilər. Gir yaşaraq bir monolit, iki monolit dəyərli izləyicilər. İdeal səviyyədə ev təklif edirəm. Fikri ciddi real alıcılar əlaqə saxlamağı unutmayın. Evimizin də məhəlləsinə gələn yol sarayda belə bir məhəllə yoxdur.